Türk Dili və Ədəbiyyatı Müəllimliyi Bölməsi Qafqaz Universitetinin fəaliyyətə başladığı ilk tədris ilindən etibarən açılmışdır. 1993-cü ildən bugünə kimi bakalavr təhsili aparan bölmədə, 1998-ci ildən magistratura, 2006-cı ildən etibarən isə doktorantura pilləsi üzrə kadr hazırlığı həyata keçirilir. İxtisas biliklərinin, informasiya kommunikasiya texnologiyalarının və xarici dillərin mənimsənilməsinə xüsusi fikir verən bölmədə bakalavr təhsili 4 il təşkil edir. Türk dili, qədim Türk ədəbiyyatı, yeni Türk ədəbiyyatı, Türk xalq ədəbiyyatı üzrə tərtib edilən 4 əsas ixtisaslaşma fən proqramı və bu ixtisaslaşma proqramına hazırlıq mahiyyəti daşıyan klassik türk dili, ədəbiyyat nəzəriyyəsi, tarixi türk dili, yazılı və şifahi ifadə, uşaq ədəbiyyatı, dünya ədəbiyyatı, tərcümə nəzəriyyəsi və təcrübəsi, dilçiliyə giriş fənləri, tələbələrin türk dili və ədəbiyyatı sahəsində yüksək ixtisaslı kadr kimi yetişmələrinə imkan verir. Dil və ədəbiyyat dərsləri ilə yanaşı tələbələrə müəllimlik peşəsini öyrədən pedagogika, təlim psixologiyası, təlim sosiologiyası kimi pedagoji fənlər də tədris olunur. Eyni zamanda tələbələrə Azərbaycan dili və nitq mədəniyyəti, Azərbaycan ədəbiyyatı, Azərbaycan tarixi kimi fənlər də tədris olunur. Tədris planına uyğun olaraq tələbələr 4-cü kursda Təhsil Nazirliyinin tabeliçiliyindəki umum təhsil məktəblərində pedagoji təcrübə keçirlər.